Salam dəyərli izləyicilər. Qəbələr oyun bunun kəndi ərazisində 46 sot torpaq sahəsi satılır. İlkin olaraq təklif olunan qiymət bir sot üçün 1200 manat. Bağda hər cürə meyvə ağacları var. 120 topa fındıq ağacı, alma, alça, zoğal, şaftal ağacları var. Bağın bir hissəsi hasardır. Yaşayış da var. Kupçasıdır, sənədizadı, hər bir şey qaydasındadır. Suyudur, ışığıdır, tam yanından keçir. Yəni onlar hamısı əlverişli yerlərdədir. Bağ özü yolu olan məsafəsi bağdan 20 metr. Dağ mənzərəsi aydın görünür. Bağda meşəyə dağ olan məsafəsi 400 metrdir. Bakı-Qəbələ magistral yolunun üstündə yerləşir Bunut kəndi. Əlverişli yerdədir. İndi dağ mənzərəsi də aydın görsənir. Videoda göstərəcəm mən sizə. Baxa bilərsiniz. Yəni burada ev tikib gözəl mənzərəni dağ tərəfi açmaq olar. Düzdür, bağda təmizlik işləri getdiyinə görə biraz yerdə ağaclar var, onların hamısı təmizlənəcək. İlkin olaraq təklif olunan qiymət yenə deyirəm 1200 manatdır. Əlaqə saxlamaq istəyən nömrələ əlaqə saxlasınlar, razılaşmaq olar qiymətdə. Yəni təklif olunan qiymət son qiymət deyil.